Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə Xırdalan şəhərində 2 nömrəli məktəbə yaxın bax, belə bir mənzil çəkib təqdim edirəm. Leningrad layihəli 5 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Bax, burada bir otaqdır. İki otağa rahatca düzəlib. Düzəlib, yəni necə məsələ deyim. Bax, burada eyvandır. Öz qanuni mətbəxindən çıxışlar vardı. Keçidilir bura, olur bura mətbəx. Mən sizə göstərim indi. Mənzilimizin giriş qapısıdır. Bax bu qanuni mətbəxdir. Bir dənə bu kafellər çıxartılır, yerinə aboy vurulur. Həmin bax buradakı çıxışlar var, kanalizasiyada qazlı su işığın çıxışları çəkilir. Bax mən sizə göstərdiyim o mətbəxə. Burada olur yataq otağıdır. Hazır kupçalıdır. Kupça əldədir, propiskada da heç kim yoxdur. Bu da ki hamamlar ayrı olsun. Qaz su işığı daimdir. Propiskada heç kim yoxdur. Qiymət 77 min manat.